Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə 92-170 marşrutlarından 100-150 metr məsafədə 3 otaqlı tam təmirli giriyaşa bəzətində olan bir evimiz satışa çıxıb. Hörmətli izləyicilər, ağlı ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini də videonun dəqiqələrində sizə təqdim eləyəcəm. Abunə olmağı unutmayın. Abunə olan zaman zıngır işarəsini də aktiv edin ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. YouTube kanalımızda Sosial Əmlak kanalına daxil olun. Videolar bölməsində hər qiymətli evlərinizi görə bilərsiniz. Əlavə də Instagram səhifəmiz Sosial Əmlak səhifəsini takip edin. Orada da evlərinizi görə bilərsiniz. Bax, burada evin həyət yanı sahəsidir. Bir maşınlıq həyəti var. Ev tam təmirli vəziyyətdədir. Qoşadaşdan inşa edilib. Pəncərələr öz həyətinə baxır. Hardasa 6-7 daş üstündə inşa edilib. Keçən indi evin içindən tanış olaq. Yenə qeyd edirəm, ev yola yaxın ərazidə yerləşir. Bax, həyət yanı da belə çəkirəm. Həyətə heç bir pəncərə baxmır. Ev tam təmirli vəziyyətdədir. Bax, buradan girdik evin içinə. Bura dəhliz hissəsidir. Kanalizasiya sistemləri, qaz, işıq, su hamısı qaydasındadır. Problemləri yoxdur. Hamısı mərkəzi sistemdən işlənilir. Bax, burada girən kimi sağ tərəfdir bir zaldır. Geniş bir zalı var. Təxmini hardasa 3 səhifənin 6 metriyə bir zalıdır. Geniş zalı var. Evin otaqları genişdir. Burada bir yataq otağıdır, təxmini hardasa 16 kvadratlıqdır. Bu pəncərə tərəfi də işıqlıdır, həyətə, həyətdən, yəni çöldən evin içinə rahat işıq düşür. Bax, bu hissəsi də yenə ətraflı çəkirəm, diqqətlə baxıb. Gördüyünüz kimi ev tam təmirli vəziyyətdədir. Demək, burada mətbəxidir. Bir 10 kvadratlıq təxmini mətbəxidir. Tavanlarda çəkirəm, diqqətlə baxarsınız bulurlara. Burada da yenə bir uşaq otağıdır. Birbaşa bu da pəncərədən çün həyət rahat işıq düşən bir otağıdır. Demək, bax, burada ətrafı çəkirəm. Burada tam təmirli vəziyyətindədir. Dəhlizin sonunda da burada sanuzeldir, yəni hamamla sanitar qovşağı bir yerdədir. Hörmətli izləyicilər, demək bu evin qiyməti, start qiymət 56 mindir. Yəni, real alıcı olsa, indirim olacaq. Yüngülvari indirimi var. Yola yaxın olduğu üçün qiyməti, yəni, münasibdir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin.